Müstəqil teatr, M teatrda Polşalı dramaturg Slavomir Mrojikin mühacirlər əsəri əsasında hazırlanan İmigrantlar tamaşasının premyerası keçirilib. Aziz, aziz, arvadım da, balalarım. Əvvəla nəzərinizə çatdırıram ki, mən sağ salamat olmaq, sizin də sağ salamat olmağınızı Allahdan arz edirəm. İşlərində yaxşı gəlişlərində yaxşı gəlir. Göylərdə! Göylərdə niyə? Necə yəni niyə? Ona gedirsən axı. Tək, toz olun! Yaxşı, tozdur. Müstəqil teatr, M teatrın tamaşaçılarına ilk dəfə təqdim etdiyi İmigrantlar səhnə əsərinin quruluşu rejissoru xalq artisti Vidadi Həsənov, işıq rəssamı Yusif Adıgözəlov, musiqi tərtibatı Leyla Həsənovadır. Polşalı dramaturg Slavomir Mrojikin mühacirlər əsəri əsasında hazırlanan İmigrantları Cavid Baba və Şamil İbrahimov canlandırırlar. Ev heyvanları üçün hazırlanan universal yem doyumludur, səhiyyə tələblərinə də uyğundur. Dörd ayaqlı dostu üçün ən yaxşı hədiyyə. Gəldi! Yazı bax, yaxşı yem. İtlər üçün hə? İtlərdə heç nə yazmıyor. Dostlardan yazmıyor. Bəd, bəd, dörd ayaqlı dostu yem demək ya da pişir. Dünyaca məşhur dramaturg Slavomir Mrojikin İmigrantlar əsəri təkcə Azərbaycanda deyil, dünyada tanınmış məşhur əsərlərdəndir. Bu piyesə müxtəlif teatrlar, müxtəlif zamanlarda müraciət ediblər. Azərbaycanda da bu əsəri bir neçə dəfə səhnələşdiriblər. M teatrın bu tamaşaya, bu piyesə müraciət eləməyi də elə-belə olmadı. Bunun bizim teatr üçün vacib olan səbəbləri var idi. M teatr daim gənclərin, xüsusilə də istedadlı gənclərin səhnədə müxtəlif rollarda görünməsi üçün əlindən gələni eləyir. Dünən yox, sıra gün bu teatrın səhnəsində yeni bir premier oldu, debüt oldu. İki gənc sənətçi M teatrın səhnəsində iki yeni sima ilk dəfə tamaşaçılara təqdim olundu. Bu tamaşada da M teatrın və Azərbaycan teatrının gənc sənətçiləri iştirak edirlər. Onları indiyə qədər tamaşaçılarımız seriallardan, filmlərdən tanıyırdılar. Amma bu onların M teatrın səhnəsində oynadığı növbəti rollarıdır. Bu onların indiyə qədər oynadığı rollardan fərqlidir, düşünürəm. Və hesab edirəm ki, bu tamaşada onların yaradıcılığında xüsusi yer tutacaq. Bu tamaşa mənim M teatrda oynadığım sadəcə 4-cü tamaşadır və bu tamaşa indiyə qədər oynadığım digər rollar, bu tamaşadakı rolum digər rollardan çox fərqlənir, ən azından janr etibarı ilə və məşq müddətində də bu mənim üçün tamamilə fərqli bir tərəflərə açdı özüm üçün bir aktyor kimi və bu janrda işləmək, bu janrın xüsusiyyətləri və s. ilaxır və bu mənada Vidadə müəllimə çox böyük təşəkkür edirəm. Düzdür, müəllimin məşqləri həmişəki kimi, yəni müəllimlə məşq eləyən adamlar bilir. Amma mənim üçün bir ləzzət idi, bir aktyor üçün ən vacib olan məsələ proses teatrda məşqdir. Bu məşqdə, məşq müddətində nə qədər yaralana bilsən, sənin üçün o qədər yaxşıdır. Və mən bu məşqdən doğrudan bir aktyor kimi çox yararlandım. Belə düşünürəm ki, M teatrın növbəti uğurlu işlərindən biridir. Belə bir əsərdə oynamaq, belə bir quruluşda ifa eləmək doğrudan da həm məsuliyyətlidir, həm də biraz çətindir. Düzünü desək, çətindir. Mən təşəkkür edirəm. Başda müəllimimiz, ustadımız, M teatrın bədii rəhbəri Vidadi Həsənov olmaqla Azərbaycan Respublikasının xalq artistidir. Təşəkkür edirəm Şamil İbrahimova, çünki onunla məşq prosesində də, məşqdən sonraki vaxtlarda da çox dəyərli idi. Şamil özü də, Şamil bəy özü də çox istedadlı aktyordur, istedadlı insandır. Mən onunla sadəcə ikinci tamaşadır bir yerdə ifa eləyirik. Təşəkkür edirəm ona da. Sonra bizim burada dostlarımız var teatrımızın. Əziyyəti keçən hər bir kəsə özləri minnətdarlığımı bildirirəm. Düşünürəm ki, bu tamaşa teatrımız üçün, bizim üçün,
səhnəmiz üçün dəyərli olar. Yeni-yeni, bol-bol uğurlar əldə eləyərik və çoxlu tamaşaçılarla qarşılaşarıq. İki nəfərli psixoloji dram insan münasibətlərinin ən müxtəlif məqamlardakı dəyişkənlik və çətin şəraitdə daxili zənginliyinə sığınaraq öz simasını qorumasından bəhs edir.